Ali Məhkəmədə Yeni Baxış İctimai Nəzarət Təşkilatının sədri Şahvələt Əsgərovun barəsində olan cinayət işinə baxılıb. Teleqrafın əldə etdiyi xəbərə görə o, Elm və Təhsil Nazirliyinin Şəki Zaqatala Regional Təhsil İdarəsinin Şəki sektorunda metodut vəzifəsində işləyən Ülviyə İslamovadan 20.000 manat alıb. O, Ülviyə İslamovanın vəzifəyə təyin etdirəcəyinə söz verib. Təşkilat sədri 2022-ci ildə qadından 200.000 manat istəyib, 20.000 manat beh alıb, iş düzəldəndən sonra isə ondan daha 180.000 alacağı barədə razılaşıb. Bu pulun müqabilində onu Elm və Təhsil Nazirliyi Şəki Zaqatala Regional Təhsil İdarəsinin müdürü təyin etdirəcəyinə vəd verib. İstintaq orqanı tərəfindən Şahvələt Əsgərovun barəsində Cinayət Məcəlləsinin 29.178.3.2-ci küllü miqdarda dələduzluq törətməyə cəhd maddəsi ilə ittiham elan edilib. Məhkəmədə təqsirləndirilən şəxs qismində ifadə verən Şahvələt Əsgərov ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilməyib. İfadəsində göstərib ki, zərər çəkmiş Ülviyə ilə Şəki şəhərində restoranların birində keçirilən iclas zamanı tanış olub. Ülviyə orada öz əri ilə iştirak edirdi. Arvadım onkoloji xəstə idi. Onun əməliyyatı üçün pul lazım olduğuna görə Qazax rayonunda yaşayan qaynatamgilə pul istəməyə getməyi nəzərdə tutmuşdum. Ülviyə də ona pul lazım olduğumu bilirdi. Evini girov qoyaraq təhsil şöbəsinə müdür keçmək üçün bankdan pul götürmək istədiyini dedi. Ona heç kimə pul verməməyi məsləhət gördüm. Bu işin imtahanla həll olduğunu söylədim, deyə o ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, o Ülviyədən 20.000 manat borc alıb. Daha sonra getdiyim rayonda 10.000 manat tapdığına görə onun 10.000 manatını geri qaytardım. Qalan hissəni qaytara bilmədiyimə görə məndən şikayət etdi, deyə təqsirləndirilən şəxs məhkəmədə verdiyi ifadəsində belə göstərib. Məhkəmədə təqsirləndirilən şəxsin ibtidai istinaq zamanı verdiyi ifadəsi elan olunub. O, həmin ifadəsində göstərib ki, 2022-ci ilin təxminən aprel-may aylarında dostları Aydın və Əli Mirzə ilə birlikdə Nərminə Hacı Zəkiriyevanın qohumunun yas mərasimində iştirak etmək üçün Şəki şəhərinə gedib. Nərminə Hacı Zəkiriyevanın evində qonaq qaldığımız zaman onun rəfiqəsi Ülviyə Şəki Zaqatala Regional Təhsil İdarəsinə müdür keçmək istədiyini bildirdi. Ona hazırki işində qalmağı məsləhət görsəm də təkidlə həmin vəzifəyə getmək istədiyini dedi. Ona bu məsələyə maraqlanıb bir cavab verəcəyimi söylədim. Bildirdim ki, Şəki Zaqatala Regional Təhsil İdarəsinə müdür keçmək üçün yüksək məbləğ lazımdır. Bu məbləğə gücü çatmayacaq. Ülviyə isə bu nə qədər pul lazım olsa düzəldə biləcəyini dedi. Mobil telefon nömrəsini götürdü, deyə o ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, səhəri gün Ülviyə Nərminə müəllimənin evinə gəlib və onu çölə çağırıb. Mənə 20.000 manat pul verdi. Pulu götürdüm, istədiyi işi düzüb qoşmağa çalışacağımı bildirdim. Pulu alandan yanımızda heç kim yox idi. Dostum Aydın və Əli Mirzə ilə birlikdə Nərminə müəllimənin qohumunun yas mərasimində iştirak etdikdən sonra birlikdə Tovuz rayonuna getdik. Tovuzda olarkən Ülviyə zəng etdi, verdiyi pulun 10.000 manatını qaytarmağımı xahiş etdim. Mən də etiraz etmədim. Tovuz rayonundan qayıdan zaman Yevlax rayonu ərazisində yol üstü 10.000 manat Ülviyənin ərinə qaytardım, deyə Şahvələt Əsgərov ifadəsində qeyd edib. Şahvələt Əsgərovun sözlərinə görə Bakıya qayıtdıqdan sonra Ülviyənin bu iş məsələsi ilə maraqlanıb. Yaxın adam tapa bilmədiyimə görə işi həll edə bilmədim. Pula ehtiyacım olduğu üçün Ülviyədən aldığım pulu xərclədim. Bir müddət sonra Ülviyə zəng etdi. Şəki Zaqatala Regional Təhsil İdarəsinə yeni müdür təyin olunduğunu bildirdi. Bu səbəbdən
mənə verdiyi pulu geri istədi. Xərclədiyim üçün onun pulu qaytara bilmədim. Ülviyyə pulun məndə qalmasını, onu Şəki Təhsil İdarəsinə müdir keçirməsinə kömək edəcəyimi dedim. Onun işini yenə həll edə bilmədim. Aldığım pulu da qaytarmaq imkanım olmadı deyə o ifadəsində göstərib. Təqsirlənən şəxs qeyd edib ki, Ülviyyədən aldığı 20.000 manat puldan təxminən 2 gün sonra 10.000 manatı onun ərinə qaytarıb. Bundan başqa ayrı-ayrı vaxtlarda 2.000 manat, daha sonra isə 3 dəfəyə də 400 manat zərərçəkmişin kartına göndərmişəm deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərərçəkmiş qismində ifadə verən Ülviyyənin sözlərinə görə ibtidai sinif müəlliməsi üzrə təhsil alıb. 2007-ci ildən müəllim kimi işləmişəm. 2017-ci ildən isə Şəki Zaqatala Regional Təhsil İdarəsinin Şəki sektorunda metodist vəzifəsində işləmişəm. 2022-ci ildə yaradılmış Şəki Zaqatala Regional Təhsil İdarəsinə müdir keçmək istəmişəm. Həmin idarəyə müdir təyin olunmaq üçün Təhsil Nazirliyində rəhbər vəzifədə işləyən tanış lazım olduğunu eşitmişəm deyə Ülviyyə ifadəsində göstərib. Ülviyyə bildirib ki, 2022-ci ilin may ayının əvvəllərində yaxın rəfiqəsi Nərminə Hacızəkiriyevanın vasitəsilə Şəki şəhərində Şahvələt Əsgərovla görüşüb. Şahvələt hansısa şirinlik müqabilində Şəki Zaqatala Regional Təhsil İdarəsinə müdir vəzifəsinə təyin olunmağıma köməklik edəcəyini, müdir keçməyim üçün əvvəl 200.000, sonra isə 70.000, daha sonra isə 50.000 manat lazım olacağını bildirdi. Şahvələt də o qədər pulum olmadığını dedim, sonra 20.000 manata razılaşdıq. Mayın 17-sində banka evimi girov qoydum və 30.000 manat götürdüm. Ertəsi gün bu pulun 20.000 manatını Nərminə Hacızəkiriyevanın evində Şahvələdə verdim. Şahvələt pulu aldıqdan sonra narahat olmamağı, tezliklə işi həll edəcəyini dedi. Pulu verdikdən təxminən 2 gün sonra Şəki Zaqatala Regional Təhsil İdarəsinə müdir təyin olunması barədə xəbər çıxdı. Bundan sonra Şahvələdə zəng etdim və Şəki Zaqatala Regional Təhsil İdarəsinə müdir təyin olunduğunu, nə üçün məni aldatdığını soruşdum. Şahvələt hələ müdir təyin olunmadığını, həmin vəzifənin mənə aid olduğunu dedi. Bildirdim ki, saytlara bax, özün görəcəksən. O saytlara baxıb xəbərin doğru olduğunu bildirdi deyə zərərçəkmiş belə qeyd edib. Zərərçəkmişin sözlərinə görə daha sonra Şahvələt Əsgərovdan pulunu istəyib. O pulun hələlik onda qalmasını, məni Şəki Zaqatala Regional Təhsil İdarəsinin Şəki sektoruna müdir təyin etdirəcəyini bildirdi. Şahvələdə bankdan kredit götürərək ona verdiyimi, hazırda krediti ödəyə bilmədiyimi dedim. Xahiş etdim ki, kreditin bir hissəsini ödəmək üçün pulun 10.000 manatını qaytarsın. Şahvələt bununla razılaşdı. Qazax rayonundan gəldiyini, Yevlax rayonunda görüşərək pulu verəcəyini bildirdi. Ərim qeyd etdi. Dedilən vaxtda Yevlax rayonuna getdi, Şahvələtdən 10.000 manatı götürdü. Təxminən 6-7 ay sonra Şəki sektoruna yeni müdir təyin olundu. Ötən müddət ərzində Şahvələt hər dəfə narahat olmamağı, işin düzəlməsi üçün söz verildiyini bildirdi. Mən də Şahvələdə inandım, onu gözlədim. Artıq sektor müdürü təyin olunduğundan Şahvələdin məni aldatdığını, pulumu ələ keçirdiyini başa düşdüm. Bundan sonra ona zəng etdim, qalan 10.000 manatımı istədim. Şahvələt narahat olmamağı, sektor müdürünün müvəqqəti təyin olunduğu, həmin şəxsi qısa müddətdə nazirlikdə vəzifəyə qoyacaqlarını, sonra mənim müdür təyin ediləcəyimi söylədi. Mən yenə ona inandım. Hər dəfə Şahvələdə zəng edəndə əmrimin hazır olduğunu, qısa müddətdə təsdiq olunacağımı söyləyirdi deyə Ülviyyə İsmailova qeyd edib. Ülviyyə qeyd edib ki, daha sonra Şahvələt
Əsgərovun barəsində ərizə ilə hüquq mühafizə orqanlarına müraciət edib. Mənə dəymiş ziyandan 3450 manat qalıb. Həmin məbləği də ödədikdən sonra təqsirləndirilən şəxsə qarşı şikayətim olmayacaq deyə zərər çəkmiş şəxs ifadəsinə belə yekun vurub. Şəki Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Əsgərovun əməli Cinayət Məcəlləsinin 178.2.4-cü xeyli miqdarda ziyan vurmaqla dələduzluq törətmək maddəsinə tövsif edilib, ona 1 il 11 ay 26 gün azadlığın məhdudlaşdırılması cəzası verilib. Təqsirlənən şəxsin üzərinə cəza çəkdiyi müddətdə yaşadığı Bakı şəhərinin hüdudlarını tərk etməmək, axşam saat 23:00-dan səhər saat 06:00-dək yaşayış yerini tərk etməmək vəzifəsi qoyulub, onun elektron nəzarət vasitəsini gəzdirmək, həmin vasitənin işlək vəziyyətdə saxlanılması üçün ona xidmət etmək tapşırılıb. Habelə cəzanın icrasına nəzarət edən orqanı, yaşayış və iş yerinin dəyişdirilməsi, eyni zamanda stansionar qaydada müalicə başladıqda bu barədə əvvəlcədən məlumatlandırmaq vəzifəsi qoyulub. Hökmdən narazı qalan dövlət ittihamçısı tərəfindən apellyasiya protesti verilib. Dövlət ittihamçısı təqsirlənən şəxsin Cinayət Məcəlləsinin 2978.2.3-cü maddəsi ilə təqsirli bilinməsini, həmin maddədə nəzərdə tutulmuş cəza təyin olunmasını istəyib. Həmçinin təqsirləndirilən şəxsin müdafiəçisi tərəfindən də apellyasiya şikayəti verilib. Müdafiəçi onun barəsində bəraət hökmünün çıxarılmasını istəyib. Hər iki şikayətə Şəki Apellyasiya Məhkəməsində baxılıb, məhkəmə nə dövlət ittihamçısının protestini, nə də təqsirlənən şəxsin müdafiəçisinin şikayətini təmin etməyib. Bu qərardan Ali Məhkəməyə kassasiya şikayəti və protesti verilib. Hakim Nazim Mövsümovun sədrliyi ilə keçirilən prosesdə qərar elan edilib. Dövlət ittihamçısının kassasiya protesti və təqsirləndirilən şəxsin müdafiəçisinin şikayəti təmin olunmayıb.